Bugün ele bil ki başka haldayım. Bugün bana değmeyin üzülmüşüm. Bu 11 yıl nice geldi gittise. Ele bil dünen mektebe gelmişim. Düşür ya da o şirin bahaneler. Mellime gündeliğim evde kalır. Derse girmemek sonra daha neler. Adam utanır indi adına sanır. Ele bir imkan olaydı elde ki kaytaraydım geri mektebillerim. Tutup elmi mene yazma böyleden. Onu ellimin öpeydim ellerim. İlk derse giden günü ağlamışam. Anam gidip gözüm ardınca bakır. Və bu təsirlərin heç bir zaman təsirin qarşısında dura bilməyəcəyini sizlərə bir daha sübut eləmək üçün bugün mən üçüncülərimlə birlikdə sizinlə növbəti görüşümüzə gəldim. Bu görüşümüz məktəb adlı, daha doğrusu məktəb həsrətli son zəng vurğulandı. Çünki hər bir kəsə məlum olduğu kimi bu ilki 11-cilərimiz, 4-cü sinifi yekunlaşdıran sinifçilərimiz heç bir şagirdimizə bu məktəbdə son zəngi qeyd eləmək, onu canlı-canlı yaşamaq sevinci qismət olmadı. Və bu səbəbdən də biz həmin 11-cilərin az da olsa sevincinə sevinç qatmaq üçün, onların məktəbi yekunlaşdırmasını, bu gözəl möhtəşəmliyini vurğulamaq üçün sinifimizlə birlikdə 11-cilər adından onların 11 il əziyyətini çəkmiş müəllimlərinə kiçik bir tövbəmizi təqdim etmək istəyirik. Elə isə buyurun, bizi izləyin. Salam əziz dostlar, hörmətli müəllimlər. Xoş gördük hər birinizi. İtalyanın adı belə bir atalazıdır var. Əgər bir şey görmək istəsən, mütləq zaman, imkan taparsan. İstəməsən, bəhanə. Çağımıza məlum olduğu kimi adlar yurdumuza da, başqa hegemon dövlətlər də olduğu kimi böyük bir təhlükə öz qonunu alıb. 1000 dövrdən bəri bütün sahələrdə olduğu kimi şagirdlərin də təhsil arasında yeniliklərə birdə çox təsirliklər də yer aldı. Doğma məktəbimizdən, gözəl sinif otaqlarımızdan, sevimli müəllimlərimizdən və dəyərli sinif yoldaşlarımızdan uzaq düşdük. Ağlımıza heç zaman gəlməmiş olsa da,
Səhərlər gözümüzü ova-ova. Ana, bir az da yatım. İndi durram deyərək alaqaranlıqda güclə oyanır. Soyuqda, yağmışda, qarda, küləkdə valideyn və müəllimlərimizin tələbi ilə məktəbə getdiyimiz günlər üçün belə sözün əsl mənasında dayatmışam. Sevimli dil dərsimizdə bildiyi tanısı dahi
insanlar varmış. Kimler bugüne dek neler yaratmış? Her biri bir nadir takıntı kimi edebiyat incisi Leli sayılır. Dağları, dereleri, tepeleri, boğazları, çöpçeleri, materikleri, adaları, çayları. Gözlerimizde de dünyanın bize tanıtmaya çalışan iklimden, toplamdan, iklimden bize haber veren Azerbaycan'ı bize öğreten coğrafya müellimimiz Sabine müellimimiz. Kaldır Azerbaycan harada. Sizinle ben seçmişim, ne var ki burada? Bu da bütün sonu, cemil ötelerin sonu. Bundan sonra yol sokmak benim özüme kalır. Size bir ölçüden size mektup yazacağım. Coğrafya bir gün teşekkür ederim deyip verme atacağım. Mektebimize uzun yıllardan beri işlemese de geldiği günden her türlü
gönderer. Belli kesikse yansır. Çünkü beni sen şer, sizi ansır. Günel müəlliməyə həm öz adımdan, həm də rəhbərlik adımdan minnətdarlığımı bildirirəm. Əziz 11-cilər, sonuncular, bu günlərim sizin son zəng günüdür. Bu son zəng günü münasibəti ilə siz 11-ciləri təbrik edirəm. Sizə uzun ömür, can sağlığı arz edirəm.
Bugün artık sizlerin mektebler vida gündür. Bugün sizin için ne kadar ağır olsa da o kadar da sevişli gündür. Elbette ağır gündür. Çünkü neçe illerden beri oturduğunuz partalardan ayrılmak, mehriban sinif yoldaşlarınızdan ayrılmak, sevimli müəllimlerinizden ayrılmak sizin için çetindir. Diğer taraftan da sevinçli gündür. Artık müstəqil hayata qədəm qoyursunuz. Sizi müstəqil hayata qədəm qoymaq münasibətiyle təbrik edirəm. Ve belə güzel gündə siz şahitlere sizə özümün müqəddəs arzularımı çatdırmaq istəyirəm. Birinci növbədə qarşıdan bıraxılış imtihanları gəlir. Bu bıraxılış imtihanlarında sizə uğurlar arzulayıram. Arzum budur ki, səsiniz Ali Məktəbin auditoriyalarından gəlsin. Sizi həmişə arzuların zirvəsində görmək istəyirəm, əziz şahidlərim. Eyni zamanda gələcək həyatınızda sizə uğurlar arzulayıram. Yollarınız həmişə açıq və işıqlı olsun. Sağ olun, əziz 11-cilər. Ürək sözləri üçün sizə çox böyük təşəkkür edirik. İndi də biologiya müəllimi, biologiya müəllimimiz Şəlalə müəlliməni və informasiya müəllimi Quramaq müəllimənin ürək sözlərini eşitdik. Əziz 11-cilər, sizlərə uğurlar arzu edirəm. İnsan həyatında elə günlər olur ki, heç vaxt unudulmur. Bu yadda qalan, daim xatırlanan günlərdən biri də son zəng günüdür. Əziz 11-cilər, pandemiya dövründə, məktəb şəraitində sizlərlə son zəng tədbirini keçirmək mümkün olmadı. Amma buna baxmayaraq, biz müəllimlər sizlərə gələcək işlərinizdə uğurlar arzulayırıq və inanırıq ki, vətənimiz üçün layiqli övladlar olacaqsınız. Mən bütün məzunları bu əziz gün münasibəti ilə təbrik edir, onlara işlərində uğurlar arzulayıram və arzu edirəm ki, tələbə adına layiq görülüb, vətənimizin adını öz əməlləri ilə daim zirvələrə ucaqsınlar. Təşəkkür edin. Kimi müəllimi Zahar müəllim və Riyaziyyat müəllimi Elnarə müəllimə söz sizindir. Salam əziz məzunlarımız, mən də sizləri son zək münasibəti ilə təbrik edirəm. Sizlərə can sağlığı, uğurlar arzular. Ümid edirəm ki, qəbul imtahanlarında da yüksək nəticə göstərirək, ali məktəblərə qəbul olarsınız. Biz müəllimlərimizi, valideynlərinizi sevindirərsiniz. Hər birinizə uğurlar arzu edirəm. Sağ olun. Hər son birincilər, ücret olmasanız da biliyorum ki, ürəyiniz buradadır, məktəbdədir. Məktəb də sizin üçün çox darıqdır. Yəni, müəllimlərdə, bütün kollektiv hamımız. Bu da bizim üçün yəni bir ilk oldu ki, indiyə ki, ürəyimiz son zəng, yəni onların son zəng keçirməmişdir. Yəni, bu da yaddaşlarımızda bir xatirə olaraq, əməli olaraq qalasıdır. İnşallah növbəti illərdə, növbəti tələrik illərində daha gözəl həyata keçirə bilməyəcəyi tanıqlarınızı yerə yetirərsiniz. Hər birinizdə uğurlar, hər birinizin müəllimlər təbrik edir, valideynlərinizi təbrik edir, hükümətlər adına, şagirdlər adına. Sağ olun, uğurlar verirsiniz. Minnətdarım. Ədəbiyyat müəllimi Solmaz müəllimə və mənim sevimli və istəkli 11-cilərim, mənim əziz şagirdlərim, Ayşəbam, Nərminim, Turanım, Təbrizim, İltaçım, Çoşqunum və digər adımı çəkmədiyim sevimli şagirdlərim, hər birinizi orta məktəbi qutarmağımızın nasibəsi ilə ürəkdən təbrik edirəm. Sizlərə bol-bol uğurlar, bol-bol sevinç arzulayıram. Az edirəm ki, hər biriniz ürəyinizdə tutduğunuz ən müqəddəs, möhtəşəm arzularınıza çatasınız. Gələcək taliyiniz üzünüzə gülsün. Gələcək sizinlə olsun. Heç vaxt həyatınızda ağrılı-acılı günləriniz olmasın. Və hər bir şeyə, yəni ürəyinizdə tutduğunuz o arzu və istəklərinizə asanlıqla çatmağınızı arzulayıram. Mənim əziz balalarım, imtihanlarınızdan, buraxılış imtihanlarınızdan, həyat imtihanlarınızdan və qəbul imtihanlarınızdan sizə bol-bol uğurlar arzulayıram. Sizi ən çox sevən müəlliminiz kimi. Salam, əziz onurlar. Sizi bu gün məktəb qutarmağın nəsbətində təbrik edirəm. Hamınıza uğurlar arzulayıram. İnşallah hamınızın səsi yüksəklərdən gəlsin. Sizinlə fəxr edirəm. Mən Fatıma bin. Sizə uğurlar arzu edirəm. Ürək sözlərinizi görə sizə çox böyük təşəkkür edirik. Əziz müəllimlər, hörmətli izləyicilərimiz və çox hörmətli şagirdlərim və onların valideynləri.
Bugünkü zəhmətli işimizdə bizə göstərdiyiniz bütün köməklərə görə sizə öz dərin minnətdarlığımı bildirirəm. Nə yaxşı ki varsınız, nə yaxşı ki belə gözəl vətəndaşlar, belə gözəl övladlar yetişdirir. Və bir müəllim olaraq sözün əsl mənasında bu ölkənin vətəndaşı olmaqla bərabər sizin kimi gözəl valideynlərin və belə körpək ağıllı fidanların bir müəllimi olduğuma görə həqiqətən də fəxr hissedir və qürur duyuram. Allah sizləri var eləsin. Yolunuz həmişə açıq, uğurlu olsun. 11-lərimiz də inşallah ürəklərində qalan nə arzular varsa, bundan sonraki həyatlarında onları gözəl ürəkləri istədiyi bir şəkildə həyata keçirməyi Allah onlara nəsib eləsin. Bugünlük bizdən bu qədər. Sonda isə sizlər üçün hazırladığımız mahnımızı təqdim edirik. Buyurun, dinləyin.